Beşiktaş klubu Qarabağın baş məşqçisi Qurban Qurbanovla yaxından maraqlanır. Yerli mediada yayılan məlumata görə İstanbul təmsilçisinin idman direktoru Samet Aybaba komandanı düşdüyü durumdan ancaq Qurbanovun çıxaracağına inanır. Belə ki, UEFA Avropa Ligasının 8-1 final mərhələsində Bayer'a qarşı səfər oyununu tribunadan izləyən Aybaba hesab edir ki, hazır ki baş məşqçi Fernando Santuşdan sonra bu posta ən layiqli çalışdırıcı Qurbanovdur. Həmçinin Türkiyəli mütəxəssis köhlən atların iki əsas futbolçusu Olavio Juninho və Abdullah Zubirin də çıxışını müsbət dəyərləndirib. O, Qurban Qurbanov və oyunçularla bağlı Ağqaraların rəhbərliyinə rapor təqdim etməyə hazırlaşır. Qeyd edək ki, Beşiktaş kollektivi Super Liqada 30 turdan sonra 46 xalla 4-cü pillədə qərarlaşıb. Komanda lider Qalatasaraydan 35 xal geri qalır.